Bildiyiniz kimi Azərbaycanda ümumiyyətlə taxıl, buğda məhsulları, taxıl məhsulları, un məhsulları strateji məhsul hesab olunur. Dünyanın başqa bir ölkələrində, özü də yaxşı bilirsiniz, insanlar o qədər də çörək yeməyə meyilli deyillər. Bəlkə mən deyərdim ki, dünyada ən çox çörəyə meyilli bir millət varsa, o Azərbaycan millətidir. Yəni, stolun üstündə nə qədər təamlar olsa da belə, çörək olmasa, biz o süfrəni süfrə hesab etmirik. Yəni, bizim üçün, bizim xalq üçün bu çörək məhsulları ən vacib, həyatı vacib məhsullar, ərzaq məhsulları hesab olunur. Bugün birdən-birə taxılın, unun qiymətinin reallıqda, yəni faktik olaraq 30-33% qaldırılması çox mühüm əhəmiyyət kəsb edir və mən əminəm ki, cəmiyyətdə bu böyük rezonansa səbəb olacaqdır. Xalqımız üçün çörək çox strateji bir məhsuldur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas belə bir məhsulla bağlı yaranmış qiymət artımına dövlətin nəzarət etməli və izahat verməli olduğunu bildirib. Rəsmi qurumlar bu qiymət artımları ilə bağlı izahat vermək əvəzinə, izahat vermək işini ayrı-ayrı millət vəkillərinə həvalə edirlər deyə Namizəd Səfərov əlavə edib. İnsanların ölkədə baş verən siyasi və ya iqtisadi hadisələrə reaksiyası bizi maraqlandırır. Əlbəttə ki, bugün biz deyirik ki, bu strateji, Azərbaycan üçün strateji məhsul olan un məhsullarının və ya digər məhsulların, məsələn, yanacağın qiymətinin artırılması kütləvi şəkildə əhalimizin, vətəndaşlarımızın maddi rifah halına mənfi təsir göstərəcək. Bu təsiri birinci insanların özləri bildirməlidirlər. Yəni, cəmiyyət olaraq bu baş verən hadisələrə reaksiya göstərməlidir. Məsələn, bugün, əlbəttə ki, Qazaxıstanda bunu göstərdilər və gördüyünüz kimi hakimiyyət, hökumət geri çəkildi. Bir sıra hallarda geri çəkildi. Hətta o, mən də dünən, bugün bəzi video materiallara baxmışam. Hətta kütləvi aksiyalar olubdur və bu aksiyalar qarşısında da polis geri çəkilibdir. Və hakimiyyət də məcbur qalıbdır, tələblərin bir sıra hallarda ödənilməsi barədə qərar çıxarıbdır. Siz cəmiyyətdə nəyə gəlirəm? Baş verən hadisələrə dövlət onun üçündür ki, dərhal reaksiya verməlidir. Dövlətin özü də reaksiya verməlidir. Yəni, ictimai münasibətlər dövlətin borcudur ki, ölkəsində baş verən ictimai münasibətləri nizama salsın. Başlı-başına buraxmasın. Biz dedik, bizim üçün çörək strateji bir məhsuldur. Yəni, əhalinin ən kütləvi şirətdə, yəni bilirlər ki, acından ölməmək üçün ən azı çörək tapıb yiyəcəklər. Belə bir halın, bununla bağlı hadisələrin nizama salınması dövlətin borcudur. Dövlət bunu izah eləməlidir. Əgər qiymət artımlıdırsa da, kimsə rəsmi sürətdə çıxıb, bu məsələnin hansı zərurətdən meydana gəldiyini əhaliyə başa salmalıdırlar. Bizdə isə bu yoxdur, ümumiyyətlə. Bizdə, məsələn, artımlar baş verirsə, bunu dövlət tərəfindən heç kim rəsmi şəxslər çıxıb izah eləmirlər. Yalnız bunu ötürürlər, taq ki, ayrı-ayrı siyasi təşkilatların nümayəndələrinin və yaxud da ki, parlamentin ayrı-ayrı nümayəndələrinin öhdəsinə həmişə baxmaqdan gözümüz şişə olmuş bəzi deputatlar da çıxıb ağıllarına gələn formada baş vermiş bu qiymət artımını, cəmiyyətdə baş verən hadisələri öz bildikləri kimi şərh etməyə çalışırlar. Yəni, əslində qalanda bu dövlətin vəzifəsidir. Dövlət bilavasitə ictimai münasibətləri, hətta şəxsi münasibətləri nizama salmaq üçündür.